9-cı fevral cümə günü Almaty şəhərində cigit başlar məşrəb əhilləri cüb aktivistlərinin orunlaşdırışı bilən büyük uyğur alimi Muhammed Salih Damallamğa atab xətmi Quran dua qılış fəaliyyəti uyuşturuldu. Bu fəaliyyəti Almaty şəhəri, Almaty vilayəti, Qırğızstandan gələn mehmanlar və qərindaş millətlər vəkilləri qatnaşdı. Mərasimni Dostluq məhəlləsinin Cigitbişi İnamcan Aka Xudayberdiyev uçuq dəb cəriyə qılğandın keyin, fəaliyyətinin riyasətçisi Tursun Hacı Marziyev qarımlarına Muhammed Sarif Damollam üçün toluq xətim Quran qılğallığını etdi. Mərhum Muhammed Sarif Sorun beşidə oltırğan Dostluq məhəlləsinin baş imamı və altı qarım xətim Quranını tamamlab bolğandın keyin, sədirdin qarım xətim Quran duasını qıldı. ولله ملك السماوات والأرض والله على كل شيء Növbətdə yalqın qarı Muhammed Salih Damollamın hayatı, o zatının Uyğur millətinə, İslam dünyasına qoşqan bibaha töhfəsi haqqında dəklat oxudu. Şu Quran kərimi tərcümə çıxardı. Allah subhanahu wa bu qarının əcrinə tutmaz tükünməz savablarını yazsın inşallah. Keyinki söz Muhammed Salih Damollam Qazaqstanga gəlgəndə uçuraşqan alim yazğıcı Rabik İzin oğlu İsmailovqa həm Muhammed Salih Damollam biləm həm söhbət bolğan, yıqındın arlaşqan, Damollamın Quran kəriminin uyğur tılığa tərcümüsünü kiril yazıqıda 7000 dana besib, haqsız saratqan Dilmurad Pir Muhammed oğlu Kuzeyev'e verildi. Danışmelerde bu, uluk, alın, ülsen, millet öldü dedi. Ben bunu böyle buldum. Düşün, danışmen, artist, ülse, sanatçı, millet ölmedi. Ular Muhammed Salih Damollam'ın kaza tepişi, Uyghur milleti gila emez, bütkül İslam dünyasına çoğun yoktuş ikerliğini itip, ilimnin ehemmiyeti hakkı da ve ehli ilimlerini kadirleşke çakırdı. Muhammed Salih başkan eden buna. Çünkü bunun yediği hiç sıkıntı düşmedi.
Növətdə mehmanlarga tamğa yığız tigişke çakırılıp və Muhammed Salih Damullam'nın özü icat kılgan şiirlerden öz avazı bilen okuğan kitapxanğa namlıq şiiri mehmanlarga video şekilde körüştüldü. Faaliyetinin ahırda riyasetçi barlıq jıraq yıkındın kelgen mehmanlarga faaliyetini uyuşturguçlarga, imam karımlarga minnettarlığını bildirdi. Ve destekhanga dua kılış bilen faaliyet ahırlaştı. Bilen sırdaş bulup hılvetli üntülsiz, niköyler köylümez insan bilimge dilhumar bulsa, gidelik çağlarındılla bilimge mehliya buldum, demi ayrılmakın müşkül bilimde kul uzar bulsa.